Hətta Vasif Talıbovun oğlu, oğlanlarından biri. İstədiyi zaman saxlandıqları cəza çəkmə müəssisəsinə birbaşa avtomobil ilə girirmiş, birbaşa, zaur, birbaşa. Rəisə söylürmüş ki, Vəli hardadır, Vəlini çağırın bura. Naxçıvan Muxtar Respublikasının keçmiş Milli Təhlükəsizlik Naziri Vəli Ələsgərov hazırda saxlandığı həbsxanada sanitar qovşağın təmizliyində məsuldur. Bu faktları müdafiə xəttinin həm təsisçisi Rüfət Səfərov Kanal 13-ün canlı efirində yayımlanan veriliş zamanı səsləndirib. O, Vasif Talıbovun oğlunun həbsxanaya gəldiyini və Vəli Ələsgərova maşını təmizlətdirdiyini deyib. Ətraflı Səfərovun özündən eşidək. Naxçıvanın keçmiş Daxili İşlər Naziri Əhməd Əhmədov. Mən bu mövzuya varmazdan öncə ekskurs etmək istəyirəm. Təxminən 2017 yoxsa 2018-ci il idi. Ola bilər tarixdə səhvə yol verim. 9 aylı cəza çəkmə müəssisəsində idim, saxlanılırdım orada. Bir gün müəssisəyə yeni bir dustaq etap olundu. Həmin dustaq hərbiçi idi. Gizir idi. Söhbət əsasında məlum oldu ki, adam Naxçıvan Muxtar Respublikasında keçmiş Milli Təhlükəsizlik Naziri Vəli Ələsgərovla eyni müəssisədə saxlanılıb, dostlar, eyni müəssisədə. Vəli Ələsgərov ola bilsin ki, tanımayanlar var. Vəli Ələsgərov Eldar Mahmudovla bərabər işləyibdir. Mahmudovun dövründə Naxçıvan Muxtar Respublikasında demək, Milli Təhlükəsizlik Naziri işləyib. Adam sözün gerçək anlamında bildiyiniz cəllad olubdur. Adam sözün real anlamında insanlığa qarşı, adamlığa qarşı zidd olan bir vəsfəli şəxs olubdur. Saysız, hesabsız insanları işgəncə maşından keçiribdir. Təbii ki, həm özünü, sahiblərini, yiyələrini, rəhbərlərini, eyni zamanda Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbovun qarşısında doğrultmaq üçün, təbii ki, bu doğrultmaq sonraki fazada nəyi şərtləndirə bilərdi, daha da, belə deyək də, irəliləyişi. Zaur 2015-ci ildə, yoxsa elə 16-cı ildə, 15-ci ilin axırı idi, Eldar Mahmudovun qələmi sındırılandan sonra, çilik-çilik olunandan sonra bir neçə nazirliyin iri rütbəli şəxsləri Elçin Quliyev, Akif Çobudarov, Subahir, sonra Teymur Quliyev, eyni zamanda Naxçıvanda bu Vəli Ələsgərov saxlanıldı. İndi bilirsən Vəli Ələsgərov hardadır. Mən bunu həbs xatirələrimdə qeyd eləmişəm. Vəli Ələsgərov Naxçıvanda, əziz dostlar, cəza çəkmə müəssisəsində sanitar qovşaq, tualet təmizləyir. Tualet sanitar qovşaq. Cəza çəkmə müəssisəsində əlində süpürgə müəssisənin həyətini təmizləyir. Sizin üçün maraqlı olacaq daha bir mən fakt söyləyim. Bunu mən havadan götürmürəm. Onunla bərabər müəssisədə saxlanılan həmin o hərbiçi gizir 9 saylı cəza çəkmə müəssisəsində şəxsən mən Rüfət və digər dustaqlara söyləyibdir ki, adam əlində süpürgə zonu təmizləyirdi, tualetin belə deyək də qara işləri ilə məşğul idi. Görünür, Vasif Talıbovun, eyni zamanda ölkə rəhbərliyinin çox ciddi surətdə qəzəbinə, qeyzinə səbəb olubdur. Mən, dostlar, həmin o hərbiçinin fikrinə bir daha dönürəm. O deyir ki, hətta Vasif Talıbovun oğlu, oğlanlarından biri, istədiyi zaman saxlandıqları cəza çəkmə müəssisəsinə birbaşa avtomobil ilə girirmiş, birbaşa, zaur, birbaşa. Rəisə söylürmüş ki, Vəli hardadır, Vəlini çağırın bura. Vəli də cəzə çəkmə müəssisəsində ya tualet təmizdirmiş, ya da ki, həyət təmizdirmiş. İnanın mənə ki, bunu havadan götürmürəm. Mən göydə Allah şahiddir, qəlbimdə isə vicdanım. Həmin o Naxçıvan Muxtar Respublikasındakı zonda saxlanılan şəxs bunu danışırdı bizlə. Vəli gəlirmiş, Vasif Talıbovun oğlunun avtomobilini yuyurmuş. Təkərlərini təmizləyirmiş, maşının içini, çölünü təmizləyirmiş. İnanırsan sən buna. Və bu kameranın nəzarəti altında olurmuş. Çox yəqin ki, Vasif Talıbov bunu canlı surətdə izləyirmiş. Və ya Bakıdakı hansısa vəzifəli şəxslər. Baxın dostlar, dünənin başkəsəni, dünənin repressiv, amansız,
təkcə hüquqla deyil, əxlaqla deyil, eyni zamanda adamlıqla bir araya sığmayan Milli Təhlükəsizlik Naziri Vəli Ələsgərov bugün tuvalet təmizləyir. İnsanı silik-silik eləyiblər. Mənəviyyatını M, Ə, N, İ, Y, Y, A, T hissələrə bölüb sağa-sola tulazlayıblar. Mənəviyyatın hər bir hərfini bir bucağa atıblar. Fiziki olaraq deyil, ruhi və mənəvi olaraq. İndi burada başqa bir məsələ var, əzizim. Bugün barəsində 11 il müddətinə azadlıqdan məhrum edilmə barədə hökm çıxarılan Əhməd Əhmədov həmin ərəfədə Vəli Ələsgərova verilən işgəncələrdə birbaşa iştirak edib. Birbaşa şəxsən özü Daxili İşlər Naziri Əhməd Əhmədov uzun illər bərabər çalışdığı Milli Təhlükəsizlik Naziri Vəli Ələsgərovun işgəncəyə məruz qalma səhnəsində birbaşa rol alıb. Gəl xatırlayaq Stalin rejimini. Yejovu xatırlayaq, Daxili İşlər komissarını. Yagrını xatırlayaq. Beryanı xatırlayaq. Onların hər biri Stalin tərəfindən biri-birinin edam prosesində nə edilmişdi? Vasitə, üsul və alət. Eyni ilə bax, bugünkü dövrdür. Daha doğrusu, o günkü dövrün təkrarıdır. Bax, eyni ilə. Sadəcə olaraq, məkanlar fərqlidir. Adamların ismi fərqlidir. Amma mahiyyət, hüquqi anatomiya eyniyyət təşkil edir. Təsəvvür elə 15-16 il bərabər çalışasan Muxtar Respublikada biri olsun Daxili İşlər Naziri, o birisi olsun Milli Təhlükəsizlik Naziri, günün birində birinin torbasını tikib, qələmini sındırıb, illərə məhkum eləyəsən və bu prosesdə 100% onlar zamanında tonlarla çörək kəsiblər, eyni süfrəni bölüşüblər, təyəmları paylaşıblar və s. Nazirin biri keçmiş nazirin işgəncə prosesində iştirak edib. Və ən dəhşətli burasındadır ki, bunu Vəli Ələsgərovun vəkili olmuş Vüqar Xasayev. Vüqar Xasayev təbii ki, bu yayını dinləyəcək. Əgər etirazı olarsa, təbii ki, bildirmək hüququdur. Amma həmin dövrdə Vüqar bəyin özü mediada nə bildirirdi? Bildirirdi ki, Vəli Ələsgərovun keçmiş əməkdaşlarını kameraya gətirib, onları məcbur ediblər ki, keçmiş nazirlərin üzünə tüpürsün. Onu tüpürcək gölündə qərq etsin, tüpürcək gölündə qərq etsin. Bunlar yenə deyirəm, hansısa bədii vəsaitdən deyil, nağıl deyil, boş-boş, mənasız, əhəmiyyətsiz mətnlər deyil. Təqsirləndirilən şəxs keçmiş Milli Təhlükəsizlik Naziri Vəli Ələsgərovun, vəkili olmuş Vüqar Xasayevin mediyaya söylədiyi fikirlərdir ki, təsəvvür elə, Milli Təhlükəsizlik Nazirinin, məsəl üçün, leytinantını, keçmiş leytinantı və yaxud sürücüsü olmuş gizirini və yaxud idarə rəisini gətiriblər kameraya, üzləşdirmə prosesində onlar öz nazirlərinin üzünə tüpürübdür. Sən təsəvvür edə deməkdir bu? Və bugün Əhməd Əhmədov çox yəqin ki, eyni durumda, eyni şəraitdə, eyni tarixi bir durumdadır. Buna nə deyirlər? Buna deyirlər, bu meran etdirdi. Bu xalqa, onun təmsilçilərinə, əzilən insanlara haqsız surətdə münasibət göstərən, hüquqsuzların üstünə yeriyən, zopayla, şiddətlə, silahla yeriyən insanlara qanun bugün imkansız oldu. Qanunun norması bugün çarəsiz oldu. Amma Allahın hökmü gördün bunları necə qoydu? Rüfət. Bütün olaraq bir cümlə deyim. Bax, bunu da Baş Prokuror Kamran Əliyev, Daxili İşlər Naziri Vilayət Eyvazov, Dövlət Təhlükəsizlik Xidmətinin rəisi Əli Nağıyev bilirlər. Amma nəticəsi qalsınlar.